2017-ci ilin sonu bizim üçün yadda qalan oldu. Çünki bizim kamança hazırlanması və eyni zamanda ifaçılıq sənəti UNESCO-nın qeyri-maddi mədəni irs siyahısına daxil edildi, əziz tamaşaçılar. Bu, bizim musiqimizə növbəti tövbə idi. Bu, Azərbaycan dövlətinin Azərbaycan musiqisinə, Azərbaycan musiqi alətlərinə verdiyi qiymətdir, dəyərdir. Bu haqda biz efirimizdə dəfələrlə söhbət edirik. Elə ilk xəbəri də Yeni Gün vasitəsilə ictimai televiziyadan biz sizə çatdırmışdıq. Və indi də biz elə kamançadan danışacağıq. Bayaq da anons elədiyimiz kimi birazdan Munis Şərifov, Respublikanın xalq artisti, dəyərli sənətkarımız burada olacaq. Həm ifaları səslənəcək, eyni zamanda bu sənətin inkişafından biz bəhs eləyəcəyik, söhbət eləyəcəyik. Amma indi əməkdaşımız Arzu xanımın Toğrul Əsədullayev haqqında hazırladığı bir sujet var. Gəlin izləyək. Günlərdə Azərbaycan Milli Konservatoriyasında əməkdar artist Toğrul Əsədullayevin həyat və pedagoji fəaliyyəti ilə maraqlandıq. Kamançanın sirlərini 9 yaşından öyrənməyə başlayan sənətçi uğurlarına görə valideynlərinə və bir də gərgin zəhmətinə borçlu olduğunu deyir. Bir neçə muğam müsabiqəsinin qalibi olan Toğrul 1998-2008-ci illərdə Tofiq Quliyev adına 12 saylı musiqi məktəbində, 2008-ci ildən bugünə qədər isə Azərbaycan Milli Konservatoriyasının instrumental muğam kafedrasında kamança müəllimi kimi çalışır. Əvvəl insan uşaq olur, dərk eləmirsən. Uşağın arzusu nə olur? Həyətdə çıxıb oynasın, uşaqlarla oynasın. Onda da sözün düzü sırf valideynlərimin nəzarəti altında olur ki, mütləq kamança çalmalısan. Filan tarixdə konkurs var, filan tarixdə festival var. Amma ki, sözün düzü belə təvəzzükarlıqdan uzaq olsun. Yəni, işinin öz öhdəsindən gəlirdim. Bir şagird kimi gəlirdim deyənə. Sonra artıq gördülər ki, məndə bu potensiallar var. Axır davam etdik. Gəldik şükür Allaha. İndi hal-hazırda bu səviyyəyə gəlib çıxmışıq. Amma hal-hazırda da öyrənirəm. Yəni, mən deyə bilmərəm ki, mən artıq hər şeyi öyrəndim, qutardım, yox. Hal-hazırda da öyrənirəm hər zaman. Muğam işləyində önəmli yeri olan kamança çox fərqli səsə malik bir musiqi alətidir. Onun sədaları altında ölkələri dolaşıb Azərbaycan musiqisini layiqincə təmsil etmək şərəfli olduğu qədər böyük məsuliyyət tələbidir. Müsahibimizin dediyinə görə kamança adi taxta parçası deyil, o illərin, əsrlərin sınağından keçərək milli daş yaddaşını özündə yaşadan canlı sənət nümunəsidir. Kamançanın bütün başdan ayağa hər şeyi canlıdır, bir simlərindən başqa. Mən deyərdim ki, kamança olmasaydı, hal-hazırda Toğrul Əsədullayev bəlkə də başqa bir sənəti olardı. Yəni, bizi xalqımıza tanıtdıran, neyinki mən bütün kamança ifasıların kamançadır. O, öz sənətindən və işindən çox razıdır. Konsertlər, qastrol səfərləri, görüşlər, tədbirlər bunların hamısı gərgin əməyin nəticəsidir. Şərəfli və məsuliyyətli olan müəllimlik sənəti də onun üçün iki qat məsuliyyətdir. Bildiklərini tələbələrinə aşılamaq, yeni nələrsə öyrənmək, yaradçılıq axtarışında olmaq sənəti olan sevgidən yaranır. Pedagog, müəllim istər-istəməz tələbələrlə birinci ünsiyyət qurmalıdır. Biz də müəllimlərimizdən onu öyrənmişik, tələbələrimizlə də o ünsiyyəti qururuq. Mənim şəxsən verdiyim onlara tapşırığı əməl eləyib getirirlər, yəni ifa eləyirlər, evdə məşq eləyirlər, gəlirlər. Hətta bir dənə də bir şey var ki, məsəl üçün, hərdən uşaq olur ki, gəlir, görürsən ki, özü evdə az məşğul olub, məsuliyyətindədir müəllim, onlar bugün bəlkə ifa eləməyim, istəmir mənə o mənim verdiyim tapşırığı pis cavablandırsın. Azərbaycan musiqisinin ayrılmaz parçası olan kamançanın təbliği tədqirə layiq bir haldır. Yetişən gənc nəslə onu olduğu kimi öyrətmək isə bu yolda görülən işin ən dəyərli nəticəsidir. Biz də kamança sənətinin inkişafında və təbliğində müsahibimizə uğurlar diləyirik.